Və həmin valideynlər nə haqla onlar zamanında əyidgər, öz evlatlarını, o vətənpərvərlik ruhunu tərbiyələməyiblərsə, bu zaman, bu indiki halda onlar nə haqla hökumətdən, o güc orqanlarından, hərbi prokurorluqla onların azad olmasını tələb edə bilər. Onların heç mənəvi haqqı yoxdur. Və şəhid ailəsi olaraq mən bütün, yəni haqqım çatır ki, bütün şəhid ailələri adından dövlətimizdən, hərbi prokurorluqdan xahiş edim ki, onlar layiqli cəzalarını alınsın. Çünki mən düşünürəm ki, onları istənilən bir halda cüzi güzəşt olunması elə bilərəm ki, o şəhidlərin qanına hörmətsizliyi olar. Siz baxın dostlar, dəhşət bir istədədir. Əvvəla yenə sual verdim ki, ay qadın, sənin nə düşübdür ki, bu cinayətkarları müdafiə edərsən? Bu bir ikincisi, Lətafət xanım anadır səninki kimi də. Allah uzaq, səninki kimi ki, ana həqiqi anadır. Əxlaqlı qadındır. Balasının haqqı uğrunda mübarizə aparır. Validə xanım övladının haqqını qorumaq üçün mübarizə aparır. Sən əxlaqsız, tərbiyəsiz qadın. Sən kimsən ki, bu qadınlara irad tutasən ki, siz balazı müdafiə eləməyin. Baxır, ha dostlar, bu adamların dediyini İlham Əliyev dəstəkləsəydi, bunu mən burada açıqlayıram, mənə düzüm ora düşsün. Bu günləri Müşfiq Əhməti başda olmaqla, içəridə vaxtı ilə vətənin xəyanət maddəsindən oturan adamların azadda olmasına görə, onlar İlham Əliyevə minnətdar olmalıdırlar. Nə mənə, nə Rəsdun bəyə, nə heç kəsə. Bunu hamı açdın qulağını işitsin. İlham Əliyev istəməsəydi, elə günə qardır içərdə. Ən azı sağ olsa, heç olmasa, gec də olsa, son anda İlham Əliyev başa düşdü ki, burada nəsə düz getmir, bunu anladıblar. Göstəriş verdi, buraxın. İndi yaxşı, birdən bu danışan əxlaqsız qadının sözünə inanıb, İlham Əliyev bu adamların haqqında göstəriş verməsəydi. Lətafət xanım da anadır. Ana kimi zülümlə böyüdüyü balasını əsasız yerə sənə qurban eləməliydi. Təsəvvürsiz nələr baş verəcəkdi? 60 ailə dostlar, 62 bəraət alıb, 60-a qədər. 58 nəfər nə qədər bəraət alıbdı. Deməli, bu adamla çürümək olmalı idilər içəridə. Bu qədər əxlaqsız olma, bu tərbiyəsiz olmaz. Hələ də özü istəməyiblər. Gedib hələ həyasızsa bu qadın İlham Aslanovu həbs edətdi. İl yarımda ona iş verdirdi. Sənin arxanda duranı mən tapıb, ona kişili necə olduğunu qandıracaq günlərin bir günü. Heç tələsmin yeganə adı məxluqat. Məxluqə deyil, Abid bəyin sözünü desək. Tərbiyəsizlər. Yasamar rayon, Qarabağ əllər, veteranlar, şəhid ailələri cəmiyyətinin üzvüyəm. Mən də bu